Dövlət Məşğulluq Agentliyi tərəfindən Şimal bölgəsinə mediatur təşkil edilib. Mediatur çərçivəsində bir qrup media nümayəndəsi qazi və şəhid ailələri üçün yaradılan kiçik təsərrüfatlarla əyani tanış olublar. Xaçmaz və Quba rayonlarına təşkil edilən mediatur zamanı 44 günlük vətən müharibəsi şəhidlərinin ailə üzvlərinin, qazilərimizin sosial dəstəklə təminatı tədbirləri barədə məlumat verilib. Qeyd olunub ki, 23 mindən çox şəxsi əhatə edən bu tədbirlər çərçivəsində şəhid ailəsi üzvləri və qazilərin məşğulluq məsələlərinin həlli işləri sürətlə aparılır. Elə ötən ildən etibarən, hansı ki müharibə artıq başa çatmışdı, Dövlət Məşğulluq Agentliyi tərəfindən sadaladığım bu kateqoriyadan olan vətəndaşların məşğulluq məsələlərinin həll olunması üçün bir tədbirlər planı hazırlandı və bu tədbirlər planının icrası nəticəsində artıq 6400-dən çox şəxsin, şəhid ailəsi üzvü, vətən müharibəsi qazisi, vətən müharibəsi iştirakçısı və erməni terrorundan əziyyət çəkən şəxslər. Onların məşğulluğuna dəstək göstərilib, 5000-ə qədər şəxs isə özünü məşğulluq proqramına cəlb olunub, onlardan bir qismi artıq növbədən kənar olaraq seçdikləri sahələr üzrə mal və materiallarla, aktivlərlə təmin olunublar. Media nümayəndələri əvvəlcə Elməddin Alxasovun anası Əsli Alxasova üçün yaradılmış təsərrüfatla tanış olublar. Ailə post-müharibə dövründə özünə məşğulluq proqramına cəlb olunub. Proqramın dəstəyi ilə malqara ilə təmin olunaraq iri buynuzlu heyvandarlıq təsərrüfatını qurub. İki baş bizə inək verdilər. İndi onu biz artırmışıq. Onun balaları var, hələsindən bir bal almışıq. Axır dolanırıq, südündən də istifadə edirik. Belə, çox sağ olsunlar, təşəkkürlər. Qazi Abdullah Musayevin anası Lalə Musayevaya isə xırda buynuzlu heyvandarlıq zərfi üzrə aktivlər təqdim olunub. Quba rayonundan olan Qazi Nizad Qubatovun atası Urfan Qubatov üçün isə avtomobil şinlərinin təmiri sahəsi üzrə kiçik biznes sahəsi yaradılıb. İndi artımı qabağda olardı, indi əlik artımı olmayıb. Onlar da xeyri deyər, inşallah. Kənd yerində yaşayırıq. Düzdə otlağımız yoxdur həyətdə. Elə baxırıq. Uşaqlar xırıq, suboy uşağımız da var. Onlar baxır. Məşğulluqdan bizə müraciət olundu. Müəyyən ailə biznesini qurmaq üçün. Ki, bizə yardım, köməklik eləməyə. Neysə bizə köməklik elədilər. Təkər avadanlıqlarının. Təmirlə, şeyləyən avadanlıqlar bizə təqdim elədilər. Çox sağ olsunlar minnətdarı. İndi hər halda da onunla məşğul oluruq da. Müəyyən qədər köməkli, ailə bircəmizə müəyyən köməkliyi var. Qeyd edək ki, Quba və Xaçmaz rayonları üzrə son bir ildə həssas əhali qrupuna aid 610 nəfər özünə məşğulluq proqramının dəstəyi ilə aktivlərlə təmin olunaraq kiçik ailə təsərrüfatlarını yaradıb.